Türkiyədə daha bir polis səlzələ bölgəsindən qızıl və digər dəyərli əşyalar oğurladığı üçün həbs edilib. İstanbul polis şöbəsinin işçisi Hakan Göksel vəzifəsini yerinə yetirmək üçün Hataya göndərilib. O iş vaxtı bitdikdən sonra böyük çanta götürərək İstanbul polis şöbəsindəki tanışı Seyyar Özən ilə birlikdə səlzələ bölgəsinə yollanıb. Polis öz tanışı ilə dağıntılar altından zinət və bahalı əşyalar taparaq onları oğurlayıb. Onlar həmin ərazidən qayidarkən Yo polisləri tərəfindən şübhəli qismində saxlanılıblar. Avtomobilə baxış keçirilirkən xeyli çəkidə zənnət əşyaları, pul və elektronik cihazlar aşkar edilib. Seyyar özən oğurlanan əşyalardan xəbəri olmadığını deyib. Hakan Göksən isə etdiyi oğurluğa görə həbs edilib. Xatırladaq ki, bir müddət əvvəl Qazanti bölgəsində çalışan başqa bir polis rəisi zəlzələdən zərər çəkənlərə göndərilən yardımı mənimsədiyi üçün həbs edilib.